Ceyhun bəy, salam. Salam Ceyhun bəy. Ceyhun bəy, bu Arzu xanım buradadır. Deyirəm, çox şirin evladınız. Oğlunuz necə şirin, necə tərbiyəli, necə yaxşı uşaqdır. Çox yaxşı, çox ha, çox. İnanın ki, burada hamı o uşaqdan ötürü ürəyə gedir. Çox şirin uşaqdır. Qızın da yəqin ki, yaxşıdır, tərbiyəlidir. Ay Ceyhun, ailəni niyə dağıdırsan? Başına dönün. Yoldaşı niyə incidirsən? Mənim ailəmi mən dağıtmıram. Mənim ailəmi onun anası dağıtmıram. İndi elə deyəcəklər. Qaydana indi boş-boşda sən polisə vermir ki, bax, indi qız danışır, biz dəhşətə gəlmişik. Deyir, məni cəzalandırır, ayaq üstə deyir, dayanıram. Onu deyir, mən onu bağışını sözü kəsirəm. O anası məcburiyyət qarşısında qorxanır ki, apar onu deyir, polisə tutdur, boşan. Sənə evləndirim, qapmaya getirir. Yalan deyir, Allaha and olsun, balamın tehcanı, Qurana əlimi basaram, yalan danışıram. Ay Ceyhun, bir dəqiqə. Ay Ceyhun, sən bu qadını, bu qızı, bu ana deyir, uşaqlarının yanında bir ayaq üstə niyə saxlayırsan? Bir dəfə olur, hanım, bir dəfə olur. Sən təlif geçirsən, sən səhv salmışsan insanı. Bura nə deyim, mən sizə deyə bilmirəm, efirdir deyə bilmirəm heç nə. Bir dəfə sən yoldaşıva, uşaqlarının yanında məcbur eləyirsən ayaq üstə deyin. Neçə saat saxlamışsan ayaq üstə? Necə deyim? Bir dəqiqə saxlamamışsın. Ayıb, ayıb, çox ayıb. Siz də dayandınız ayağınız üstündə, mikrofonu. Fikir verirsən. Yox, yaxın da, Allah haqqı heç kim yoxdur. Qapısını döyüm, gedim, girim, oturum orada. Mənim şey anam da qəbul eləmir. Anam deyir, onu tutdun, getdir, qəbul eləmir. Amma bir ananın qızı deyil, bu Azərbaycan evladı deyil. Sən nə ixtiyarın var bunu ayaq üstə saxlayasan bir ayağın üstündə? O çox yalan danışır, mənim qızımdan da soruşaqlar. Sənin özünü ayaq üstə saxlasalar yaxşı olar. Ceyhun bəy. Biz istəyirik ki, bu ailə dağılmasın, qız bax boşanmaq istəyir. Yox, valla, mən istəyirəm bu ailə dağılsın. Elə kişinin yanında qalmaqdansa, qalmamaq yaxşıdır. Əgər bir insan, siz ümumiyyətlə mənə cavab verin, görüm, siz niyə görə ailə qurmuşsunuz? Çox maraqlıdır, ağlama. Niyə görə ailə qurmuşsunuz? Qadına işgəncə verməyə görə, necə bir ailədə tərbiyə görmüşsünüz? Mənə başa düşə bilmirəm. Bir qadını bu əməlli başı işgəncədir və cinayətdir. Təbii ki, də baxıram, yuyuram, təmizləyirəm, Allah haqqı. O anası iki dəfə ələt dedir, iki dəfə boşanın falası. Yox, anasının ailəsi, həyatı sizi maraqlandırır. Siz qızı almışsınız, onu da idarə eləməlisiniz, yaxşı da baxmazsınız. Bu sizin borcunuzdur. Mən ona pək pis bağmışam, bir əmin yəyəcəm, soruşun da. Niyə işgəncə vermişsiniz qıza? Onun üçün mənim anam baxıb mənə. Gəlin, bir dənə şəhərdə qalın, boş gələdən soruşun ki. Uşaqda qanam alıb. Allahsız olma, otduq nevə anam qabut eləyir. Ceyhun bəy, indi... Ceyhun bəy, eşdirsiniz mənim, indi boşanırsınız, istəyirsiniz boşanmaq bu qadından. Bəli, boşanırsınız. Zəmirəm, yox, mən istəyirəm. Ay, sağ ol. Ceyhun, sabah görüşək. Zəhmət olmasın, gəl. Mən efirə gələ bilmərəm, amma harada edin. Hə, efirdən mən sabah... Niyə efirə gəlin, sizi hamı görsün də, bir qadına necə işgəncə verir, kim verir, üzünüzü görə. Mən ona işgəncə verməmişəm, dirəm. Niyə, özünüz demədiniz ki, bir dəfə olub, sizin nə ixtiyarınız var? Xanımın üzünü istəyirəm, bir dəqiqə. Biz əgər ailəni barışdırmaq istəyiriksə, gəlin onu lap belə qızışdırmayaq ailə. Məncə də. Görək bu qadını yaşamış. Mən heç kimi qızışdırmıram Şəfqə xanım. Mən bir qadın olaraq öz kimi bildirirəm. Pərvanə, bunun yaşamağa yeri yoxdur, Pərvanə. Bir var ki, çox özür istəyirəm. Bunun heç nəyi yoxdur. Çox özür istəyirəm Şəfqə. Mən çox... Qoy gəlsin bura. Siz belə qəbul edirsiniz ki, mən kimisə qızışdırıram. Mən başa düşmədim. Qoy məsələ, sən dedim qırışdırırsan. Yox, kimisə belə ailəni qızışdırarıq dedim. Dedim qızışdırarım. Burada fikir bildirən mən idim də. Özümü nə dedim ki, yəni dedim ona ki... Yox, ayrı bir məsəl ki, hadisə olsaydı, insan keçə bilərdi. Padriyat hamını boşayaq, nə olacaq ki? Adi bir hadisə olsaydı, insan ki, bu artıq bu insanlıqdan çıxmış bir şeydir. Biz baxmalıyıq ona gəlməli. Bu uşaq deyil ki, iki uşaq anasını ayaq üstə qaldırır onu. Nə insan deyilir?